biznes, pərəkəndə biznesi isə mümkündür. Korporativ biznesə aid isə olduqca çətindir bu. Ona görə korporativ biznesdə, layihə biznesdə, deməli, konsultasyon, deməli, konsultasiya, yəni o biznesində satış, deməli, prosesi, o sikl özü çox çəkir. Əgər pərəkəndə müştəri mağazaya daxil olursa, qiymətlə razılaşırsa, həmin an məhsulu alır və gedir. Amma korporativ biznesdə bu danışıqlar aylardan çəkə bilir və siz başlayanda ola bilsin ki, bir neçə aydan sonra başlanmış layihəni reallaşdıra bilərsiniz. Deməli, pərakəndə B2C-də bu mümkündür və biznesin nə qədər kiçik olsa o qədər daha çox mümkündür və biznes daha çox tanışdırsa daha çox mümkündür və miqyası aşağı olanda daha çox mümkündür. Ona görə artıq bəllidir ki, hər kəs deməli, çörək yeyir, mütləq şəkildə çörək yeməlidir və mən sabahdan çörək əgər sata bilsəm 100 dənə o müvəffəqiyyətli biznes olmalıdır. Yəni, rahat və proqnozlaşdırılmış bizneslərdə birinci ayda müvəffəqiyyət əldə etmək mümkündür. Amma digər bir məsələ var ki, müvəffəqiyyət əgər bir neçə ay yoxdursa, düşünəm bu da vacib sualdır, bir neçə ay yoxdursa, bu təhlükəli məsələdir və siz tendensiyanı digər oxşar bizneslə müqayisə etməlisiniz. Elə bizneslər var, bir aydan sonra mənfəət verməlidir, eləsi var, 3 aydan sonra verməlidir. Amma ötən dərsdə danışdığımız kimi, 3-6 ay ərzində biznes mənfəətə çıxmırsa, bu təhlükəli biznesdir artıq. Yəni, biznesin deməli, köklü şəkildə dəyişikliyi aparmaq, deməli, biznesə ehtiyac var. Ona görə ki, siz investisiyaları geri dönüşümü fikirləşməlisiniz. Belə bir termin var, siz onu internetdə axtarırız. ROI, Return on Investment, yəni investisiyaların geri dönüşü. ROI, ROI, Return on Investment. Yəni investisiyaların geri dönüşü yaxşı halda orta biznesdə 1 il, 2 il ərzində baş tutmalıdır. Yaxşı 1-dir, orta 2-dir. Yəni 1-2 il ərzində siz deməli öz biznesinizin açılışına nə qədər investisiya qoymuşsunuzsa, 12 aydan 24 aya qədər o sərmayələr geri dönməlidir sizə. Maqazinin təmirindən tutmuş, orada alındığı avadanlıqlar, qurğular və deməli məhsullar, əgər məhsulları siz alırsınızsa təchizatçıdan, bunlar geri dönməlidirlər 1 ildən 2 ilə qədər. Ona görə də 3-6 aydan sonra biz məbləğ verməlidir ki, artıq həmin müddətdə bütün investisiya geri dönsün.